Salam uşaqlar. Silisium alınması xəstələri mövzusu 1-ci sual. Hansı maddənin qatı məhlulu maye şüşə adlanır? Ümumiyyətlə uşaqlar, biz bilməliyik ki, natrium silikat, kalium silikat bunlar maye şüşə adlanır. Və ya həll olan şüşə də deyilir onlara. Deməli, 1-ci A variantıdır. İkincidə hansı silikatlar həll olan şüşə adlanır? Bayaqları dediyim kimi həll olan şüşə, maye şüşə bunlar natrium silikat və kalium silikatdır. 1 ve 4'dür. O da eləyir Y variantı. Üçüncü, hansı reaksiyadan natrium metasilikat alınmaz? Uşaqlar, natrium metasilikat, yəni natrium tisisim o 3'dür. Alınmaz. A variantından alınmaz. Niyə? Ona görə ki, silikat turşusu sülfatı yerindən çıxara bilməz. O reaksiya getmir. Qalanlarından isə natrium silikat alınır. Deməli, 3'de cavabımız A variantıdır. Dördüncü sual. Yüksək temperaturda silisium dioksid, yəni silisium O2, karbon dioksid, yəni CO2 və hidrogen ilə reaksiya daxil olan maddəni göstərin. A bəndində su bilirsiniz ki, uşaqlar, silisium O2 ilə hidrogen ilə reaksiya girmir. H-xlor heç bir ilə reaksiya girmir. Sonra magnezium, uşaqlar, magnezium həm hidrogen ilə reaksiya daxil olanı deyil, elə doğru cavabımız magnezyumdur. Çünki magnezyum silisium O2 ilə reaksiyaya daxil olur. Onun silisiumun laboratoriyada alınması reaksiyasıdır. Alınır magnezyum oksid plus silisium. CO2 ilə də reaksiya daxil olur. Olur magnezyum oksid plus karbon. Magnezyum da hidrogenlə də reaksiya daxil olur. Oksigen bilirsiniz silisium O2 ilə CO2 ilə reaksiya daxil olmur. Alüminyum da bilirsiniz ki daxil olmur heç biri ilə. Ona görə doğru cavabımız C variantıdır. Hansı reaksiya adi şəraitdə gedir? Uşaqlar, adi şəraitdə gedən reaksiyamız bizim B variantında olan reaksiyamızdır. Çünki karbonat turşusu silikat turşusundan qüvvətli turşudur və o, deməli uşaqlar, silikatı yerindən tərpədə bilir. Ona görə doğru cavabımız bizim B variantıdır. Yəni qalanları isə qızdırıldıqda katalizatorun iştirakı ilə baş verən reaksiyalardır. 6-cı məsələni oxuyuruq. Karbon və silisiumdan ibarət 10 gram qarışıqdır. Bunu da üzərinə qatı sülfat turşusu əlavə edib qızdırdıqda CO2 qazı alınmışdırsa ilkin qarışıqda neçə faiz silisium olmuşdur? Ümumiyyətlə uşaqlar, biz bilirik ki, CO2 hardan ayrıla bilər? Yəni, bunların üzərinə qatı sülfat turşusu töksək, CO2 hardan ayrılar? Təbii ki, karbondan. Demək, silisium ilə də qatı sülfat turşusu reaksiyaya daxil olmur. Alınır CO2 plus-u, plus SO2 əmsallaşdıranda, bura 2 düşür. Fikirdən qabağına bir dənə 2, hidrogenimizin qabağına da 2, məncə düzəldi 8, 4, 4, 4, 8, bəli alındı. Deməli uşaqlar, biz bununla bunun arasında balans quracaq ki, karbonu tapaq, gətirib burada yerinə qoyub silisiumu tapaq. Deməli uşaqlar, yazır ki bizə 11.2 litr CO2 ayrılanda karbonu tapacaq, x gram alınarsa 12 grama da 22.4 litr düşür. Çünki biz bilirik ki 1 mol qazın həcmi 22.4 litrdir. X də bərabər 6 gram. Deməli uşaqlar, biz tapdıq ki bu 6'dırsa, silisium nə qədərdir? Təbii ki 4 eləyəcək. Ondan çıxarıq 6-nı eləyəcək 4 gram. Bizdən də uşaqlar silisiumun kütlə payını soruşur. Silisiumu tapmaq üçün 4-ü böləcəyik 10-a, yəni ümumiyyin kütləsinə vuracağıq 100%-ə. O da eləyəcək 40 gram. Doğru cavabımız Y variantıdır. 7-ci suala baxırıq uşaqlar. Deyir ki, silisium 20 gram silisium ilə kömür qarışığı, deməli, kömür var, yəni karbondur kömür, bilirsiniz, silisium. Bu da 20 gram qarışıqdır uşaqlar. 13,44 qələvi məhlulu ilə reaksiyasından 13,44 litr hidrogen ayrılmışdırsa, ilkin qarışıqdakı silisiumun kütlə payını hesablayın. Uşaqlar, siz fikir verin, burada qələvinin bizə formulunu verməyibdir. Yəni, əslində, biz bunu çox asanlıqla balans qurmaqla işləyə bilərik. Deməli, silisiumun üzərinə hər hansı bir qələvi gəlibdir və nə alıbdır? Hidrogen alıbdır uşaqlar. Ümumiyyətlə, biz bu balansı hidrogen dərsində də yəni öyrənmişik ki, elektron balansı ilə məsələləri asanlıqla işləmək olar. Silisiumdan hidrogen alınır, bilirik bunu. Biz bilirik ki, silisiumun valentliyi 4'dür. Hidrogenin də valentliyi 1'dir, amma ayağında da 2 olduğuna görə bunu vurur 2'yə. Yəni 2 elektrondan söhbət gedir. Və ixtisar eləyirik 2-nin 1-ə, deməli bura 2 düşür. Çarpaz yendirsək, bura 2 düşür uşaqlar. Yəni bu nə deməkdir? 28 gram
Silsiuma 44.8 litr hidrogen düşür deməkdir də uşaqlar. Və biz belə balans quracağıq. 28-ə 2 vurulsun 22.4 litr hidrogen düşürsə 13.44-də nə qədər düşər? X. Bu yeri 44.8, 44.8 ilə 13.44 aparsaq. Deməli uşaqlar hesablayanda burada eləyəcək 8.4 və bizdən 8.4 qram deməli silisium reaksiya daxil olmuşdur. Və ilkin qarşılıq silisium kütlə payını hesablayın dediyinə görə qarışıqımız 20 qramdır. Deməli biz omeqanı tapanda nə edəcəyik? 8.4-ü bölürük 20-yə, vururuq 100%-ə, o deyir 42%. Deməli doğru cavabımız eləyir 42%, o deyir C variantı. Hansı reaksiyalardan silisium alınar? Deməli uşaqlar, birinci reaksiyadan yox, ikinci reaksiyadan silisiumun sənayədə alınmasıdır. Alınır silisium plus CO. İkinci reaksiyada alınır kalsium silikat plus CO2, hansı ki bu silisium demək deyil, burada silikat alınır. Dördüncü reaksiyada alınır natrium silikat plus CO2, yəni bunları lap yazaq. CO bu reaksiyada alınmır. İkinciyə baxırıq. Alınır kalsiyum, silikat, plus CO2. Burada da alınır natrium, silikat, plus CO2. Üçüncü də alınır magnezyum oksid, plus silisium. Gördüyünüz kimi ikinci və beşinci reaksiyalardan alınır. Yəni D variantı. Hansı reaksiyalardan silisium alınır? Burada da artıq yazmağımız ehtiyac yoxdur. Birinci və ikinci reaksiyalardan alınır. Deməli uşaqlar, beşinci reaksiya ümumiyyətlə getmir. Üçüncü reaksiyada alınır magnezyum silikat. Dördüncü reaksiyada alınır natrium silikat. O silisium deyil. Silisiumun silikat turşusunun duzlarıdır. Yəni 3 və 4-də. 5-də getmir. Deməli cavab 1 və 2, o deyilir B variantı. Hansı maddənin qatı məhlulu maye şüşə adlanır? Bayaqlar dediyimiz natrium və kalium silikatlar Y variantıdır. 11-ci sual. Hansı reaksiya ilə natrium metasilikat almaq olmaz? Uşaqlar, alınır natrium 2, silisium 3 alınır. B variantında da natrium silikat alınır. C variantında da natrium silikat alınır. Amma D variantında alınmır. Niyə? Çünki silikat turşusu xlorid turşusunu yerindən tərpədə bilməz. Turşuların aktivlik sırasını biz yadımıza salsaq, görərik ki, silikat turşusu turşuların ən axırında yerləşir. 12-ci suala baxırıq. Kristallik silisium üçün hansı ifadə doğrudur? Yarım keçirici xassiyyə malikdir. Bəli, elə düzgün cavab A variantıdır. Metallarla reaksiyada reduks edicidir. Heç vaxt ola bilməz. Çünki metallar varsa artıq reduks edicilik metallara xasdır. Adi şəraitdə molekul kristal qəfəsi yox, atom kristal qəfəsidir. Adi şəraitdə su ilə reaksiya daxil olmur. İsti qələvi məhlulunda həll olmur yazıb yanlışdır, həll olur. 13-cü sual. Kristallik silisium üçün hansı ifadə doğru deyil? Qeyri molekulyar quruluşlu da doğrudur. Çünki atom kristal qəfəs elə qeyri molekulyar deməkdir. Amma molekul kristal qəfəs adından da məlum olduğu kimi molekuldur. Qeyri molekulyar quruluşa uşaqlar atom, ion və metal kristal qəfəslər aiddir. Oksigenlə reaksiyada oksidləşdiricidir. Oksigen ilə reaksiyada baxaq, uşaqlar alınır silisium 12, 0-dan müsbət 4-ə gəlir. Elə bu cavab yanlışdır. Çünki burada baxın, oksidləşmə dərəcəsi artıb. Artıbsa nədir? Reduks edicidir. Yarım keçici xassiyyə malikdir. Doğrudur. Oksigenlə reaksiya daxil olur. Bəli, daxil olur. İsti qələvi məhlulunda həll olur. O da doğrudur. İsti qələvi məhlul dediyimiz bayaqdan uşaqlar deyirik. Baxın, B variantındakı olan reaksiyadır. Burada da alınır natrium silikat plus hidrogen qazı. Deməli, B variantı yanlışdır. 14-cü sual. Əsas tərkib hissəsi silisium 2 olan mineralları göstərin. Deməli, uşaqlar, əsas tərkib hissəsi silisium 2 olan elə kvarts qumudur. Yəni, yalnız 4-dür. O da eləyir Y variantı. Y variantıdır. Qalanlarında isə silisium 2-nin mineralları deyildir. 15-ci suala baxırıq. Silisiumun təbii birləşmələrini göstərin. Silisiumun təbii birləşmələri qum və birinə orta klazdır uşaqlar. Dolomit və pirit. Dolomit magnezyum karbonat, brusun kalsiyum karbonatdır. Pirit də dəmir S2-dir. Yəni gördüyünüz kimi 1 və 3-dür. O deyilir D variantı. Hansı maddə karbon 4 oksid və silisium 4 oksid ilə reaksiya daxil olur? Natrium xlor bilirsiniz ki, daxil olmur. Su silisium 2 ilə daxil olmur. Oksigen heç biri ilə daxil olmur. H xlor heç biri ilə daxil olmur. Karbon isə bəli, hər
ikisi ilə də daxil olur. Deməli uşaqlar 17-ci nə alınır? Karbon üzərinə CO2 gələndə alınır CO dəm qazı və sisium O2-nin üzərinə karbon gələndə alınır CO plus silisium. Hansı maddə karbon dioksid və sisium dioksid ilə reaksiya daxil olur? Deməli uşaqlar kalium xlor düzdür olmur, su da dediyimiz kimi olmur, H flor da düzdür sisium O2 ilə olur amma CO2 ilə olmur. Cavabımız D variantıdır. 2 daxil olur hər ikisi ilə. 18-ci sual. Hansı turuş indikatorun rəngini dəyişmir? Bilirsiniz ki, uşaqlar indikatorun rəngini suda həll olmayan maddələr dəyişmir. Burada da suda həll olmayan maddə bir dənə silikat turşusudur ki, o suda həll olmur və dəyişmir. B variantıdır. Sənayedə silisium hansı reaksiya ilə alınır? Sənayedə silisium dediyimiz kimi CO2-nin üzərinə silisium O2-nin üzərinə karbon gəlməklə alınır, yəni Y variantı ilə. Hansı reaksiyada metasilikat turşusu alınmır 20-ci sualda? Deməli uşaqlar metasilikat turşusu alınmır. D variantında alınmır. Ona görə ki, bilirsiniz, silisium O2 su ilə reaksiyaya daxil olunmur ona görə, amma qalanların hamısı bir-bir reaksiyaya gedir və alınır. 21-ci suala baxırıq. Karbon və silisium üçün eyni olan nədir? Uşaqlar bu qəbul imtahanlarına tez-tez düşən suallardandır. Adi şəraitdə bərk halda olmaları, bəli, hər ikisi də adi şəraitdə bərk haldadır. H flor ilə reaksiya daxil olmaları doğru olandır. Atom radiusları elə A variantıdır. Daxil olmaları, daha doğrusu düzgün demədi. A variantı doğru cavabdır. Eyni olan hər ikisi bərkdir. H flor ilə reaksiya daxil olmaları karbon yox, amma silisium bəli daxil olur. Atom radiusları təbii ki fərqlidir. Çünki qrup üzrə bunlar yuxarıdan aşağı, karbon yuxarıda, silisium aşağıda yerləşir. Deməli bunlar biz də bilirik ki yuxarıdan aşağıya doğru getdikcə ki atom radiusu artır. Elektron mənfilikləri təbii ki fərqlidir. Təbiətdə sərbəst şəkildə yayılmaları, silisium təbiətdə birləşmələr şəklində rast gəlinir. Karbon isə həm sərbəst, həm də birləşmələr şəklində rast gəlinir. Ona görə doğru cavabımız A variantıdır. 22-ci sual. Karbon və silisium üçün eyni olan nədir? Valent elektronlarının sayı, bəli, çünki bunlar 4-cü qrupda yerləşir. Bunların da qısa elektron formulu NS2, MP2-dir. 4-cü qrupdur. 4-cü qrupda yerləşdiyinə görə 4 valent elektronu var. Hidrogen ilə reaksiya daxil olmaları, bəli, karbon olur, amma silisium olmur. Qatı nitrat turşusu ilə reaksiya daxil olmaları, karbon olur, amma silisium olmur. Təbiətdə sərbəst şəkildə yayılmaları, karbon bəli sərbəstdir, amma silisium xeyir. Xlor ilə reaksiya daxil olmaları, bilirsiniz ki, silisium bəli daxil olur, amma karbon isə daxil olmur. Çünki xlor demişdik ki, karbon, oksigen, azot ilə daxil olmur. 23-cü sual. Hansı reaksiyadan alınan duz həll olan şüşə adlanır? Biz bilirik ki, həll olan şüşə natrium silikat və kalium silikatdır. Deməli, A variantımız doğrudur. Çünki orada natrium silikat alınıbdır. 24-cü sualda da yenə də həll olan şüşə adlandırılır. Deməli, biz burada natrium silikat ya da kalium silikat axtarmalıyıq ki, orada cavabımız Y variantıdır. 25-ci suala baxırıq uşaqlar. Deyir ki, hansı maddə ola bilər? Yəni, silisium O2-nin üzərinə biz nə gəlsək ki, oradan su alına bilər? Təbii ki, uşaqlar H flordur. Çünki biz bilirik ki, silisium O2 yalnız və yalnız florid turşusu ilə reaksiyaya girir. 26-cı sualda da yenə də doğru cavabımız uşaqlar. Silisium O2 ilə natrium OH ancaq reaksiyaya girəcək. Dediyimiz kimi, turşulardan H floru ilə, amma qələvlərlə bəli hamısı ilə reaksiyaya gelir. Doğru cevabımız B variantıdır. Hansı maddənin alınmasında silisium O2-dən istifadə olunur? Deməli, uşaqlar, fosforun alınmasında istifadə olunur. Onun alınması necə idi? Fosforit mineralı, yəni kalsium orada fosfat, üstə gələk karbon, üstə gələk silisium O2 idi. Yəni, orada gördüyünüz kimi fosfordan alınmasında istifadə olunur. 28-ci sual. Silisium 4 oksid üçün hansı ifadə səhvdir? Formula silisium O2-dir, doğrudur. Çətin əriyəndir, bəli, çünki atom kristal qəfəsdir. Turşu oksididir, o da doğrudur. Su ilə reaksiya daxil olur, yanlışdır. Çünki biz bilirik ki, silisium 4 oksid yeganə turşu oksididir ki, daxil olmur. Əslində, wolfram 6 oksid də var, amma ən çox silisium 4 oksid düşür. Deməli, doğru cavabımız D variantıdır, yəni səhvdir. Hansı reaksiyada silisium 4 elektron alır? Deməli, uşaqlar, burada alır söhbəti varsa, deməli, burada bu təbii ki, nədir? Reduksiya edicidir. Çünki reduksiya edici elektronu, daha doğrusu oksidləşdiricidir. Reduksiya edici elektronu verir, oksidləşdirici isə nə edir? Elektronu alır. Deməli, uşaqlar, gəlin baxaq, burada alınır silisium O2. Deməli, sıfırdan müsbət 4-ə gəlir, reduksiya edicidir. Reduksiya edici elektronu nə edibdir? Veribdir. 4 elektronu veribdir.
Sonra bura baxırıq. Silisium flor 4. Uşaqlar, burada da silisium flor 4 alınır. Təbii ki, burada da söhbət ola bilməz. Çünki eyni variantdır. Yəni, burada da silisium 0-dan müsbət 4-ə gəlir. Təbii ki, artır. Eyni ilə burada da uşaqlar silisium xlor 4-dür, mənfi 1-dir, müsbət 1-dir. Burada da reduksiya edicidir. Amma burada isə uşaqlar maqnezium silisium, maqnezium silisid adlanır. Burada mənfi 4-dür. 0-dan mənfi 4-ə gəlib. Neyniyib? Azalıb. Azalıbsa oksidləşdiricidir. Neçə elektron alıb? 4 elektron. Deməli cavabımız D variantıdır. Uşaqlar. Və eyni ilə 30-cu suala baxacağıq. 8 elektronu verir. Verirsə uşaqlar söhbət gedir ki, bu silisium 8 elektronu verirsə, deməli burada silisium reduksiya edicidir. İndi gəlin baxaq görək. Burada silisium karbiddə uşaqlar 0-dan müsbət 4-ə gəlibdir. Reduksiya edicidir, amma 4 elektron verir. Burada da silisium 12-yə gəlibdir. 0-dan müsbət 4-ə gəlibdir, artıbdır. Eyni ilə silisium xlor 4-də də 0-dan müsbət 4-ə gəlibdir. Artıbdır 4 elektron. Burada da silisium 12 alınır uşaqlar. Yəni eyni ilə C-də necədirsə D-də də o qaydadadır. B variantında isə uşaqlar alınır. Deməli burada mənfi 4-dür. Burada alınır silisium xlor silan bağışlayın silisium H4 alınır. Silisium H4. Bir də maqnezium xlorid alınır. Burada da bizə silisium lazım olduğuna görə maqnezium xloridi yazmıram. Deməli uşaqlar burada alınır maqnezium xlorid silan. Burada da uşaqlar müsbət 4-ə gəlir. Çünki hidrogen bilirsiniz, hidrogenin silisiumun yanında mənfi 1-dir. Mənfi 4-dən də müsbət 4-ə keçib artıb nə qədər elektron veribdir? Reduksiya edicidir. Nə qədər elektron verib? 8. Çünki mənfi 4-dən müsbət 4-də 8 elektrondan ola bilər. Cavabımız B variantıdır. 31-ci sualda uşaqlar özünüz o qaydada məhsulları yaza-yaza oksidləşmə dərəcələrini düzə-düzə özünüz yazacaqsınız. Hansı maddədən şuşa istehsalında istifadə edilir? Təbii ki, qumdan. Burada qum yoxdur. Deməli, sodadan istifadə edilir. Bu, silikatın sənayesindədir. Uşaqlar orada daha ətraflı öyrənəcəksiniz. Kvars qumu, 33-cü sual. Kvars qumun əsas tərkib hissəsi hansı maddədir? Silisium 2-dir, D variantıdır. 34, uşaqlar 35. Bunları artıq biz dəfələrlə dedik. 35-də də hansı maddələr suda həll olunur? Ümumiyyətlə, silikat turşusunun uşaqları natrium silikat, kalium silikat, ammonium silikat tuzları həll olur. Yerdə qalanlar çöküntüdür. Ona görə də həll olunur dediyinə görə biz 2-ni və 3-ü götürəcəyik. O da B variantıdır. 36-cı suala baxırıq. Hansı turşu silisium dioksidlə reaksiya daxil olur? Uşaqlar, silisium dioksidlə budur. Fikir verin, variantlarda hamısında turşudur. Və biz də bilirik ki, silisium 12 ilə reaksiyaya girən bir dənə turşu var, o da florid turşusudur. A variantıdır. Bir dənə turşu, o da florid turşusudur. A variantıdır. Hansı reaksiya mümkündür? Deməli, uşaqlar, biz bilirik ki, duzla qələblər arasında, duzla əsas arasında reaksiya gedəndə ikisi həll olunmalıdır, məhsul çöküntü olmalıdır. Maqnezium karbonat da çöküntü olduğuna görə, uşaqlar, bu reaksiya getmir, yəni A variantı doğru deyil. B variantıda da həmçinin duzla duz reaksiya girəndə ikisi həll olunmalıdır, məhsul çöküntü olmalıdır. Burada da kalsium karbonat çöküntü olduğuna görə reaksiyaya getmir əslində. C variantı isə doğrudur, çünki silisium 2 uçucu olmayan turşu oksidi uçucu olanları çıxardır. Yəni, bunun içərisindən olan CO2-ni çıxardacaq. Yəni, C variantı doğrudur. D variantı natrium karbonat parçalanmır. E variantında da çıxara bilməz CO2 silisium 2. Baxın, bu mümkündür, amma bu mümkün deyildir. Çünki silisium 2 CO2 çıxardır, yerindəki olan CO2-ni çıxara bilər. Ondan sonraki sualımız, deməli, 38-ci sual. Hansı reaksiya mümkün deyil? Yenə də A variantı CO2, silisium 2 çıxara bilməz. Hansı ki, bayaqlara da dedik, A variantı doğru deyil. 39-cu sual. Hansı maddənin 0.5 molu natrium OH məhlulu ilə 1 mol hidrogen əmələ gətirir? Uşaqlar, əslində biz bu tipli çalışmaları, yenə deyirəm, hidrogen dərsində də işləmişdik. Bu cür, baxın, 0.5 molu 1 mol hidrogen əmələ gətirirsə, gəlin bunu tam ədədə çevirək, çünki belə daha rahat görmək olacaq. 0.5-i 2-yə vuranda tam ədədə çevirəcəyik 1, 1-i də 2-yə vuracaq 2. Deməli, uşaqlar, bu nəyə göstərir bizə? Bunu göstərir ki, x-ımız 4 valentlidir. 4 valentlidir. Çünki baxın, 2 hidrogenin də üzərində 2 var axı. Çünki hidrogen 2 elektronu verir, ona görə 2 deyirəm. Deməli, 2-ni 2-yə vurdum, 4. Deməli, burada 4 valentli olan bir dənə silisiumdur, Y variantıdır.
Sonra 40-cı sual. 1 molu kalium H2 reaksiya daxil olduqda 2 mol hidrogen əmələ gətirir. Artıq burada uşaqlar onu kəsildən qurtarmağa ehtiyac yoxdur. Elə bilin 2-yə 2 hidrogen düşür. O da hansıdır? Yenə də silisiumdur. D variantıdır. 41-ci sual. Karbon və silisium ilə reaksiya daxil olmayan maddəni göstərən reaksiya daxil olmayan alüminium karbon ilə daxil olur. Silisiumda olur. Nitrat turşusu karbon ilə olur, silisium ilə olmur. Kalium xlor. Doğru cavabımız kalium xlordur. Çünki kalium xloruna karbon ilə daxil olur, onda silisium ilə. Hidrogen karbon ilə olur, silisium ilə olmur. Oksigen həm karbon ilə olur, həm də silisiumla. Deməli C variantıdır. 42-ci sual. Karbon və silisium üçün hansı ifadə doğrudur? Yəni hər ikisi də. Qələvlərlə reaksiya daxil olur. Karbon olmur, amma silisium olur. Oksidləri suda həll olur. Karbonunki olur, silisiumunki olmur. H xlor ilə reaksiya daxil olurlar. Heç biri daxil olmur. Atom kristal qəfəs əmələ gətirirlər. Bax, bu doğrudur. Karbonda atom kristal qəfəs əmələ gətirir, silisium da əmələ gətirir. D variantıdır. Doğru cavabımız. 43-cü suala baxırıq. Maddənin kristal qəfəsindən quruluşunun verilmiş fragmentinə görə doğru ifadələri müəyyən edin. Uşaqlar, siz burada görürsünüz ki, kristal qəfəsinin düyün nöqtələrində ancaq atomlar düzülübdür. Bu da yalnız və yalnız silisiumdur ola bilər, karbon ola bilməz. Çünki CO2 molekul kristal qəfəsi yaradır, amma silisium O2 atom kristal qəfəsi yaradır. Çətin əriyən maddədir, bəli, doğrudur. Deməli, doğru cavabımız silisiumdur, çətin əriyəndir 1-3, o da eriyir Y variantı. 44-cü sualı da uşaqlar özünüz o qaydada işləyəcəksiniz. 45-ci sual. Metasilikat turşusunu almaq üçün hansı maddələri götürmək lazımdır? Təbii ki, uşaqlar, buradan baxanda biz bilirik ki, metasilikat turşusunu almaq üçün duzluq natrium silikat 100% götürülməlidir. Və burada CO2 plus su, çünki karbonat turşusunu verir bu ikisi birlikdə. Biz də bilirik ki, karbonat turşusu silikatı sıxışdırıb çıxara bilir. Deməli, doğru cavabımız 1, 3, 4, o deyilir B variantı. 46-cı sual uşaqlar. Natrium hidroksid məhlulunun silisium ilə qarışıq təsirindən 5.6 litr hidrogen ayrılmışdırsa, reaksiyada 2 gram silisium daxil olmuşdur. Uşaqlar, əslində bu tip reaksiyaları işləmək üçün bütün reaksiyanı yazmağa ehtiyac yoxdur. Deməli, bizə silisium ilə hidrogen arasında balansımızı qurmaq bizə bəs eləyəcək. Deməli, burada 2 düşür bilirsiniz. Deməli, 28 qrama 2 vurulsun, 22, onda 4 litr hidrogen düşürsə, çünki ayrı 28-dir axı, əmsalda 2 olduğuna görə 2 vurulsun, 22, onda 4, 5, onda 6-ya nə qədər düşər uşaqlar? X. X də bərabərdir. Bundan bunu ixtisar eləsək, bura düşür 4 dəfə. 4 dəfə. Deməli, 28-i də 4-də böləndə, 28-də 4, yox, 28-də 8-ə böləndə uşaqlar, eləcə, belə deyək də, 7, 7-də 2 bölürük, 3.5. Yəni, 46-cı sualın cavabı eləyəcək D variantı. 47-ci sualı da uşaqlar eyni ilə bu qaydada işləyəcəksiniz. Baxın, deməli, bunun kimi işləyəcəksiniz. Yəni, 56 qrama nə qədər 2 litr hidrogen ayrılır? 56-ya yazaq. 56-ya x-dırsa, 28-ə 2 vurulsun, 22 onda 4-dür. Elə bilin, 44-8-i 2-yə vurur, 89 onda 6 C variantı. Uşaqlar, artıq 48-i özünüz o qaydada yazacaqsınız. 49-cu sualda çox asan məsələdir. Deməli, mis, alüminium, silisiumdan ibarət 10 qram qarışıqdır. Yəni, 3-ü birlikdə və natrium OH məhlulundan həll etdikdə qarışığın kütləsi 6 qram azalır. Deməli, uşaqlar, natrium OH-lar burada şagird bilməlidir ki, bu 3 dənə metaldan hansı natrium OH ilə reaksiya daxil olur? Deməli, uşaqlar, natrium OH ilə reaksiya daxil olan alüminiumdur, çünki alüminium amfoterdir. Biz də bilirik ki, amfoterlər həm turşularla, həm qələvlərlə gelir. Və bir də silisiumdur. Deməli, natrium OH ilə, isti natrium OH ilə reaksiyaya girir. Deməli, azalırsa, uşaqlar 6 qram azalırsa, bu onu göstərir ki, alüminium və silisium ikisi birlikdə 6 qramdır. Bəs onda mis nə qədər eləyəcək? Eləyəcək 4. Bu ikisi birlikdə uşaqlar 6 qramdır. Onu da haradan tapdıq? Çünki bilir yaxı ikisi reaksiyaya girir. Misin kütlə payını hesablayın. Deməli, 4-ü böləcəyik, 10-a vuracaq 100%-ə. O deyilir 40%. 50-ci sualda da uşaqlar yenə də xlorid turşusunu həll edir. Alüminium və dəmir bilirsiniz ki, xlorid turşusu ilə reaksiyaya girir. 8 qram azalırsa, deməli, bunların ikisi 8 qramdır. Silisiumun kütlə payını tapın. Burada eləyəcəyiz, ondan 8-ə çıxıram, 2 silisiumun payına düşür. Deməli, 20% də B variantıdır. Yəni, 2-ni bölürük 10-a, vururuq 100-ə, o deyilir 20%.
51-ci suala baxırıq uşaqlar. 14 qram silisiumla neçə litr flu reaksiya daxil olar? Bu da əslində çox sadə bir şeydir. Yəni reaksiyanı yazsaq, silisiumun üzərinə flu gələcək, alınır silisium flor 4. Buranı əmsallaşdırsaq, uşaqlar bura 2 düşür və 14 qrama neçə litr flu reaksiya daxil olar? X 28'e ne kadar daxil olar uşağlar? 2 vurulsun, 22 tam, 10'da 4. Niye? Çünkü florun ayağında, qabağında 2 var. Biz de bilirik ki, qazların həcmi 22, 10'da 4'dür. İxtisar eləsək, uşağlar 2, 44, 10'da 8, 89, 10'da 6 eləyəcək. Cevabımız yox. Düz eləmədik. 2 bura düşür uşağlar. Başlayın, düz vurmadım. 2 ilə də 2 ixtisar eləyelim. Cevabımız eləyir 22 tam, 10'da 4. O da eləyir B variantı. Uşağlar. Deməli uşaqlar 52-ci suala baxırıq. 52-ci bir sualda bizə nə deyir? Silisiumla flor yenə reaksiyaya daxil olur. Silisium flor 4 alınır. Əmsallaşdırıram, bura 2 düşür. Bunlar əslində çox sadə məsələlərdir. Deməli uşaqlar bizə deyir ki, 22.4 litr litr florla neçə qram silisium reaksiyaya daxil olar? Baxın uşaqlar, florla silisium arasında tənasib quracaq. Və deməli, məsələdə bizə 22.4-də nə qədər silisiumla x qram, həmişə tənasibi quranda litr-litrən altından, qram-qramın altından onlara fikir verin uşaqlar. Deməli, 2 vurulsun 22.4-də görürük ki, neçə qram silisium düşür? 28. İxtisar elədim, cavabımız 14 qram elədi. O deyir B variantı. Deməli, uşaqlar 53-cü suala baxırıq. Burada da deyir silisium ilə H-florun reaksiyasını aparacaq. Silisium flor 4 plus hidrogen qazı. Əmsallaşdırıram 4 dürsə, bura bir dənə 4 atacağım. Hidrogenim 4 elədi deyə bura bir dənə 2 atacağım. Deməli, mənə deyir 7 qrama neçə qram H-flor sərf olunar? X qram H-flor sərf olunarsa 28-ə nə qədər sərf olunar? 4 vurulsun 20. Uşaqlar, bununla bunu ixtisar eləyirəm 7, 7 ilə də ixtisar eləyirəm. Cavabım qalır 20 qram, o deyilir C variantı. Uşaqlar, 54-cü sualı da özünüz o qayda ilə yazacaqsınız. 55-ci sual, hansı reaksiya adi şəraitdə gedir? Uşaqlar, yadınızda qalsın ki, florun əksər reaksiyaları adi şəraitdə gedir, yəni C variantıdır. 56-cı sual, hansı reaksiya adi şəraitdə gedir? Yenə də flordan yapışacaq, E variantıdır, silisium 12 plus H flor. Yəni, ümumiyyətlə, yadınızda qalsın ki, florun əksər reaksiyaları uşaqlar adi şəraitdə gedir. 57-ci sual, hansı reaksiya adi şəraitdə gedir? Əslində, biz bunu dərsən, yəni testin əvvəlində də yazmışdıq. Ki, karbonat turşusu, uşaqlar silikat turşusunu sıxışdırıb çıxara bilir. C variantıdır. Yəni, burada adi şəraitdə gedən reaksiya ancaq odur. 58-ci sual. Silisium üçün nə doğrudur? Sərbəst halda tapılmır. Bəli, yalnız birləşmələr şəklində tapılır. Birləşmələrində maksimum 5 rabitə əmələ gətirir. Xeyr, o doğru deyil. Qumun tərkibinə daxildir. Bəli, doğrudur. Silisium 2-nin tərkibinə daxildir. 1 və 3 doğrudur. A variantı. Uşaqlar, 59-cu suala baxırıq. Nə doğru deyil? Sərbəst halda tapılır, yanlışdır. Birləşmələrindən maksimum 4 rabitə əmələ gətirir. Bəli, çünki 4 valent elektronu var. Qumun tərkibinə daxildir, doğrudur. Deməli, yalnız 1 B variantıdır. 60-cı sual. Deməli, hansı reaksiyalar zamanı məhluldan qazın ayrılması müşahidə olunur? Bəli, burada uşaqlar alınır kalsium xlorid plus CO2 plus su. İkinci reaksiyada da eyni ilə bu cürdür. Amma üçüncü reaksiyada isə alınır natrium hidrokarbonatdır uşaqlar. Deməli, doğru cavabımız 1 və 2-dir. Uşaqlar, 61-ci sualı da eyni ilə o qaydada özünüz yazacaqsınız. 62-ci suala baxırıq. Deyir ki, reaksiyalar daxil olması. X maddəmiz görürük ki, CO ilə daxil olur, amma silisium 2 ilə daxil olmur. Y isə həm CO ilə daxil olur, həm də silisium 2 ilə daxil olur. Uşaqlar, əgər biz varianta baxsaq, görəcəyik ki, deməli, CO H-xlor ilə daxil olmur. Yəni, A bəndi deyil. Amma B bəndində natrium OH bəli, CO ilə daxil olur, amma silisium 2 ilə də daxil olur deyə natrium OH-ı da götürmürük. Deməli, C variantına baxırıq. Oksigen, bəli, CO ilə daxil olur, amma silisium 2 ilə daxil olmur. Sonra
H flora baxıram. H flor, C O, yəni Y-a baxıram. Y-də görürəm ki, həm CO-ya, həm də sesimoykiyə plus qoyub. H flor isə CO ilə reaksiya daxil olmur. Ona görə də D variantına baxsaq, D variantı daha düzgün olacaq. Çünki Y maddəsində CO natrium OH ilə daxil olur, sesimoyki də daxil olur deyə D variantı doğrudur. 63-cü suala baxaq uşaqlar. Həm CO ilə, həm də sesium ilə daxil olan baxaq uşaqlar, natrium OH bəli ola bilər, oksigen də ola bilər, hidrogen ola bilməz, oksigen ya B-dir, ya C-dir, ya da Y-dir. Amma CO ilə daxil olub, silisium ilə daxil olmayan isə uşaqlar, biz buradan götürə bilərik hidrogeni. Hidrogeni, ona görə ki, hidrogen, oksigen baxın, həm CO ilə, həm silisium ilə daxil olur. Hidrogen CO ilə daxil olur, amma silisium ilə daxil olmur. Çünki CO-nun üzərinə hidrogen gələndə alınırdı CH3OH. Deməli, doğru cavabımız 63-də eləyir Y variantı. 64-cü suala baxırıq. Hansı maddə təbiətdə sərbəst halda tapılmır? Atom kristal qəfəsinə malikdir. Hidrogenli birləşməsi uçucudur. Bu təbii ki, sisiumdur. Niyə uşaqlar? Məsələn, kükürt həm sərbəst şəkildə tapılır, həm birləşmələr şəklində. Və atom kristal qəfəs yaratmır. Alüminium yaradır, daha doğrusu plastik kükürt yaradır. Alüminium bilirsiniz sərbəst şəkildə tapılmır, oksidlər şəklində tapılır. Karbon sərbəst şəkildə tapılır, məsələn almazdır. Oksigen həm sərbəst şəkildədir, həm də birləşmələr şəklində. Ona görə də cavabımız sisium eləyir. 65-ci sual hansı reaksiya baş vermir? Yəni getmir. Birinci reaksiya bəli, biz bilirik ki, reaksiya getmir, çünki sisium o üzərinə su getmir. İkinci reaksiya alınır, üçüncü reaksiya getmir. Dördüncü reaksiya alınır. Deməli, beşinci reaksiyada gedir. Deməli, çünki turşu oksididir. Turşu oksidi natrium OH ilə reaksiyaya girir. Deməli, getməyənlər oldu 1 və 3. O deyilir A variantı. 66-cı suala baxırıq uşaqlar. Y maddəsi üçün hansı ifadə doğru deyil? Y maddəmiz natrium xlorun suda məhlulunu elektroliz eləyəndə katodda alınır hidrogen, anodda xlor, aralıq məhlulunda natrium OH. Deməli, X-imiz natrium OH-dır. Natrium OH-ın da üzərinə silisium O2 gələndə alınır natrium silikat. Deyir, doğru deyil. Duru sülfat turşusu ilə reaksiya daxil olur, bəli. Suda məhlulu maye şüşa adlanır, o da doğrudur. Suda hidroliz uğrayır, bəli, çünki orada silikat zəifdir. Zəif varsa hidroliz də var. Suda məhlulu lakmusu göy rəngə boyayır, bəli, qələvin mühit olduğuna görə hidroliz zamanı göyə boyanacaq. Kvarç şüşənin istehsalında istifadə olunur, yox, kvarç şüşənin istehsalında istifadə olunan silisium O2-dir, natrium silikat deyil, yəni Y variantı doğru deyil. 67-ci suala baxırıq uşaqlar. Qum və artıqlanması ilə götürülmüş kömürün reaksiyasını hansı baş verir? Bir doğru deyil. Silisium O2-nin üzərinə karbon gələndə alınır silisium plus CO və karbonun miqdarı artıqlanması ilə götürüldüyünə görə alınan silisium da karbon ilə reaksiyaya girir. Deməli 2 və 3 doğrudur, ödəyir B variantı. Sağ olun uşaqlar. Kanalıma abunə olun və bəyənin.